Ümumiyyətlə, ailə tərbiyəsi ailənin strukturuna görə, ailənin yanaşma tərzinə görə fərqlənir. Psixoloqlar bu barədə təcrübələrə əsaslanaraq ailə modellərini 4 böyük tipə bölüblər. Bu 4 tip arasında birinci avtoritar ailə modelidir. Avtoritar ailə modelində valideyn uşaq tərbiyəsində bütün seçimləri, bütün azadlıqları, bütün uşağın istəklərini məhdudlaşdırır. Uşağın heç bir fikri ola bilməz, heç bir seçimi ola bilməz. Uşaq ancaq valideynin, ananın və atanın dediyi ilə yaşamalı, ananın, atanın qoyduğu qaydalara riayət eləməli və öz fikirlərini söyləməməlidir. İkinci ailə modelimiz isə mühafizəkar ailə modelidir. Mühafizəkar ailə modelində böyüyən uşaqlar həddindən çox özgüvənsiz, həddindən çox ərköyün, öz gücünə inanmayan, tənbəl bu kimi şəxsiyyət olaraq formalaşırlar. Bunun da əsas səbəbi ondadır ki, burada da valideyn uşağa seçim və azadlıq hüquqları vermir. O, sanki uşaq heç nə edə bilməz, ona aşırı qayğı göstərir, aşırı sevgi göstərir, hər zaman onu qoruyur. Uşağı öz ayaqları üstə durmağa, hər hansı bir işi görməyə imkan yaratmır. Hər zaman onu o qədər çox qayğı və sevgi ilə əhatə eləyir və qayğıdan, sevgidən, narahatlıqdan uşağı boğur. Böyüyəndə də bunlara belə gəlir ki, onların bütün işlərini, bütün vəzifələrini kimsə icra eləməlidir. Üçüncü ailə modelimiz isə Laqeyd ailə modelidir. Bu da bəyənilməyən ailə modellərindən biridir. Burada isə valideyn nəzarəti tam əldən verir. Yəni, heç bir uşağın nə işləri ilə, nə dərsləri ilə, nə tərbiyəsi ilə demək olar ki, məşğul olmur. Bu ailələrdə uşaq nə desə mütləq o olur. Valideyn bunların fikrini mənfi və müsbət önəmsəmir, uşaqla ünsiyyətə girmir, diqqət göstərmir. Təbii ki, belə uşaqlarda daha çox tərbiyə problemləri, münasibət qurmaq problemi, biraz böyük yaşlarda pis uşaqlara qoşulmaq, pis vərdişlərə yiyələnmək bu kimi məsələlər ola bilər. Uşağın insan kimi normal keyfiyyətlərə yiyələnməsi üçün ən çox bəyənilən ailə modeli təbii ki, demokratik ailə modelidir. Burada həm valideynin, həm uşağın özünün öz vəzifələri və hüquqları var. Burada uşağın da fikri dinlənilir. Əgər səhvdirsə, uşağa normal tərzdə onun fikrinin səhv olmağı nə üçün belə olarsa pis nəticələr verəcəyi uşağa normal şəkildə izah olunur. Əgər fikir bəyənilirsə, müsbətdirsə, uşağa seçim azadlığı, hər hansı bir hüquqlar, hər hansı bir öhdəliklər verilir və uşaq da böyüyərkən öz gücünə, öz ağlına, öz biliyinə, bacarığına inamlı böyüyür. Çünki hər zaman onun da seçimlərinə hörmət olunacağı haqqında onun daxilində fikir formalaşır. Təbii ki, burada valideyn yenə də uşağa nəzarət edir, lazım olanda ona cəza da verə bilər, amma burada bir məsələ ön plana çəkilir ki, nəzarət həddini aşmır. Yəni, uşağa nəzarəti ümumiyyətlə elə etmək lazımdır ki, onu öz üzərində baskı kimi, onu öz üzərində təhrik kimi uşaq hiss etməsin. Hər zaman uşağı baskı altında böyüdərsək, o uşaq böyüyəndə ya yalancı, ya qorxaq, ya yaltaq, yəni bu kimi bəyənilməyən insani keyfiyyətlərə malik olacaq.